İctimai nəqliyyatda problemlərin aradan qaldırılması, xidmət və ödəniş probleminin həlli məqsədi ilə avtobuslar yenilənir. Nəqd ödəniş ləğv edilir, yeni və müasir üsullar istifadəyə verilir. Artıq avtobuslarda gediş haqqını mobil telefon vasitəsilə də ödəmək mümkündür. Bakikart mobil tətbiqinin demo versiya daxil istifadəyə verildiyi gündən bir aydan çox vaxt ötüb. İstifadəsi hələ ki genişlənməyib. Nəinki genişlənmək, sanki çoxlarının ümumiyyətlə xəbəri yoxdur. Xəbəri olanlar isə proqramın üstünlüklərini bilsələr də istifadəsində çətinlik yaşadıqlarını deyirlər. Biz mobil işlərdə mən zəifəm, biraz yaxşıma bağlı eləyə bilmirəm. Roza yaxşıdır. İmtahası ki, onunla eləyə bilmirəm. Cəhd eləmişim, amma alındıra bilməmişim. Problem nə idi? Problem proqramda, yəni heç cür cəhd eləmək olmur. Şəxsən mən, nə olsun cavan insanam, mən şəxsən bilmirəm, bu proqram sabahsı gün bu telefon yana da bilər, suya düşə də bilər. Ancaq kart sistemi elədir ki, minirsən, kartı bulursan, rahat gedirsən. Sürücülər mobil tətbiqdə QR kodun oxunuşunda problem yaranır deyirlər. Ödəniş vaxtı tətbiqin gec reaksiya verməsi yaxud internet və digər səbəblərdən problemin yaranması intervala təsir edir. Yo, bir də görsən, hərdən tutmur. Telefon verənsi şey edirlər, orada tutmur. Məcbur olub kartla vururlar. Gün ərzində təxmini neçəsi olar? 7 dənə, 8 dənə, 10 dənə belə olur. Kartla cəldi olur, amma onunla olanda biraz ağır götürür də. Vaxt alır. Olar 4 nəfər, 3 nəfər bu belə olar. Eləsi var, tez götürür quranda. Eləsi var, bəlkə düz yığmır, biraz gec götürür. Əslində düzgün istifadə olunduğu halda üstünlükləri az deyil. Bakikartın ən çox köməyə çatan xidmətlərindən biri gözlədiyin avtobusun harda olduğunu göstərməsidir. Amma bəzən avtobuslar xəritədə görünməz olur. Mən öz daimi olaraq istifadə etdiyim avtobus xəttinə baxacağam tətbiqdə ki, görüm hansı istiqamətdədir. Deməli, mənim istifadə etdiyim ən çox avtobus nömrələrindən biri 12 nömrədir. İndi tətbiqdə ona baxıram. Deməli, 12 nömrəli avtobus xətt üzrə var, amma tətbiqdə isə heç bir yerdə olduğu göstərilmir. Yerüstü Nəqliyyat Agentliyindən deyilir ki, 95 marşrut xətti üzrə 1100-dən artıq avtobusun hərəkətini real vaxt rejimində izləmək mümkündür. Mümkün olmayan məqamlar sırf texniki səbəblərdəndir. Bunlar ötən dövrdə nağdsız ödəniş sisteminə inteqrasiya olunan xətlərdir. Həmin məlumatlar proqram tətbiqinə vahid dispeçer xidməti tərəfindən ötürülür. Qeyd etdiyiniz müntəzəm marşrut xətləri üzrə avtobuslarla bağlı məlumatların bəzi hallarda Bakikart proqram təminatında olmaması texniki faktorlarla bağlıdır. Hər halda tətbiqin üstün tərəflərini bilənlər az deyil. Rəsmi rəqəmlərə görə artıq 200 min nəfərin mobil telefonunda proqramı görmək mümkündür. İstifadə edən yaxud yararlana bilənlərin faiz nisbəti nə qədərdir, bu hissə daha çox tətbiqin problemsiz xidməti göstərməsindən asılıdır. Aidə Zərgərli, Xəyyam Kərimli, Ayərbə Xəbər.